Tədbirdə Ada Universitetinin rektoru Hafiz Paşayev, milletvekilleri Cavanşir Feyziyev, Vüqar İskəndərov, dövlət, özel ve akademik qurumların təmsilçiləri, Şəkir rayon ictimaiyyətinin təmsilçiləri ve Milan Politexnik Universitetinin nümayəndə heyəti iştirak ediblər. Fakültənin açılış mərasimi görkəmli azərbaycanlı musiqiçi Firudin bəy Köçərlinin missiya yoldaşı, 400-dən çox kimsəsiz uşağın tərbiyəsində göstərdiyi xidmətlərə görə Şəkidə daha çox Badi Səba ana adı ilə tanındığı Badi Səba xanımın Şəki ictimaiyyətinə xidmət göstərdiyi keçmiş uşaq evində Zülfüqarovların malikanəsində keçirilib. Ada Universitetinin Vaşinqton mərkəzinin prezidenti Qalib Məmməd və Milan Politexnik Universitetinin professoru Silvia Ferraris Ada Universitetinin regionallaşma strategiyası və yeni dizayn və memarlıq fakültəsinin gələcək planları haqqında geniş təqdimatla çıxış etdilər. Bu fakültənin akademik proqramları şəhər quruculuğunun icma quruculuğu ilə bərabər səviyyədə olan əhəmiyyətini ön planda tutaraq, ölkədə memarlıq, şəhər salma və dizayn sahəsinə yeni baxış gətirəcək. Qazaq seminariyasını bərpa eləyəndən sonra orada tarix oldu bizim üçün. Tarixi bildik ki, Firudin Köçərlinin xanımı, Badi Səba xanım məhz bu binada yetim uşaqlarına yiyəlik eləyib və müəllim olub, direktor olub. Ona görə dedik ki, bizim İtaliya-Azərbaycan Universiteti çərçivəsində arxitektura, memarlıq və dizayn fakültəsinin bir hissəsini burada yaradaq. Məhz abidələrin bərpası sayəsində yeni mütəxəssislər yetişdirək. Ona görə biz buradayıq, bugünkü gün dediğim kimi yadda qalacaq və mən şəkilləri və Ada Universitetini təbrik edirəm ki, belə bir layihə həyata keçirilir. Relation we have with Ada University. Azərbaycanın Şəki diyarında belə bir açılışda iştirak etməkdə çox böyük fəxarət hissi duydum. Qeyd etmək istəyirəm ki, biz bugün İtaliya-Azərbaycan Universitetinin Ada Universiteti ilə əməkdaşlıq çərçivəsində Şəkidə Dizayn və Memarlıq Fakültəsinin açılışında belə bir möhtəbər tədbirdə iştirak edirik. Bir neçə istiqamətdə biz fəaliyyətimizi Ada Universiteti ilə davam etdirəcəyik. Mən bildiyimə görə, Ada Universiteti Şəkidə korpusunu inşa edəcək. Burada bir neçə ixtisaslar üzrə memarların hazırlanması, paçaların hazırlanması və bu kimi analoji proqramlar üzrə tədris proqramları həyata keçiriləcək. Elvin Qudratov, Rəhman Həkimzadə, bu gün informasiya proqramı üçün.